qurutandan sonra təmizləyirsən. 2 gün duzlu suda saxlayırsan. Duzlu suda saxlayandan sonra asırsan baba belə. Bu qalır burada. Quruyana kimi. Quruyandan sonra olur kapçonlu balıq. Mən tutduğum balıqdır. Quruduram. Ama bu demək olar ki, aparat sayılır bu. Balıq qurudum aparatı. Gördünüz? Belə olur. Balıqlar. Quruyandan sonra heç kimi də qonaq çağırmırsan. Özün tək dana yiyirsən bunu. Gördün mü? Neftala qaydası ilə gedir. Bəzi yerlərdə ama bir balaca hissə də verirlər. O belə daha yaxşıdır. Bəh. Aparatı da özüm düzəltmişəm. Hələ xeyirli olsun.